Salam əziz izləyicilər, mən uzman fizioterapeut Əziz Dəvrişov. Bugün sizlər üçün bel hissəmizdə hiperlordoz dediyimiz bir problem haqqında danışacağam. Bu problem niyə yaranır və bu problemi aradan götürmək üçün hansı hərəkətlər etməliyik, bu haqda danışacaq. İlkin olaraq hiperlordoz nədir? Belimizdə lordoz dediyimiz bu şəkildə bir əyrilik var. Əgər çanaq hissə önə doğru gedərsə və qarnımız önə doğru çıxarsa, gördüyünüz kimi burada lordoz əyriliyi artmış olur. Artmış bu əyriliyə də biz hiperlordoz deyirik. Bu problemin yaranmasında əsas qarın əzəllərində zəiflik, çanaq əzəllərində əzəllərin qısalığı və ön bükücü əzəllər dediyimiz fleksor əzəllərdəki qısalığa bağlı yaranır. Verəcəyimiz hərəkətlər də burada hansı əzəllər zəifdirsə o əzəlləri gücləndiririk, hansı əzəllər qısadırsa o əzəlləri açmağa çalışırıq. İndi isə keçək hərəkətlərə. Birinci hərəkətimiz kürək üstə uzanırıq və dizlərimiz 90 dərəcə bükülü vəziyyətdə olur. Burada hərəkəti icra etməmişdən əvvəl bunu vurğulamaq istəyirəm ki, bu hərəkəti tam qarın önə doğru gəldiysə və beldəki əyriliyi artmışsa, biz tam olaraq bu hərəkətin əksi istiqamətində çanağımızı geriyə doğru edirik və qarnımızı önə doğru sıxırıq. Bu cür vəziyyətdə gözləyirik. Burada əsas diqqət etməmiz gərəkən mövzu, oturulu vəziyyətdə gördüyünüz kimi, kürəkdə istər-istəməz bir əyilmə olur. Bunu aradan götürmək üçün biz hərəkəti uzanılı vəziyyətdə icra edirik. Lordoz əyriliyi artdığı zaman qarnımız bu cür vəziyyətdə olur və qarın önə doğru gəlir. Bayaq da vurğuladım, bunun əksi istiqamətində çanağı geriyə doğru aparırıq, qarnımızı aşağı doğru sıxırıq və belimizi yatağa doğru sıxırıq. Bu vəziyyətdə 10-15 saniyə gözləyirik, sonra əvvəlki vəziyyətə qayıdırıq. Təkrarlı şəkildə çanağı geriyə doğru aparırıq, belimizi yerə doğru sıxırıq və qarın əzəllərimizi sıxmağa çalışırıq. Bu hərəkəti 10-15 təkrar etdikdən sonra eyni bu hərəkəti biraz daha çətinləşdiririk və ikinci hərəkətimizi icra edirik. İkinci hərəkətimiz eyni şəkildə belimiz geriyə doğru, qarın əzəllərimizi sıxırıq və bir ayağımızı yuxarı doğru qaldıraraq bu vəziyyətdə gözləyirik. Qarın əzəllərimizdə və ayağımızın bükücü əzəllərində bir yüklənmə, gərginlik hiss edəcəksiniz. 15 saniyə bu vəziyyətdə gözlədikdən sonra təkrar əvvəlki vəziyyətə qayıdırıq. 5-10 saniyə dincəlirik. Təkrardan belimizi yerə doğru sıxırıq, çanağımızı geriyə doğru gətiririk və digər ayağımızı yuxarı doğru qaldırırıq. Bütün bu hərəkətləri icra etdikdən sonra əgər bu hərəkətlər sizin üçün çox rahat edə biləcəyiniz şəkildə olacaqsa, ən çətin və üçüncü olan hərəkət eyni şəkildə çanaq pozisiyası eyni qalır, belimizi yerə doğru sıxırıq, hər iki ayağımız havada və bir ayağımızı yuxarı doğru açırıq və sonra əks istiqamətdə bu hərəkəti təkrarlayırıq. Burada həm bel əzəllərimiz, həm çanaq əzəllərimiz aktiv olaraq çalışır. Bu cür videoların davamlı olması üçün kanalımıza abunə olun və bizi izləmədə qalın. Sağ olun.